Medical Media təqdim edir. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Salam, hörmətli Space tamaşaçıları və bu bayram günlərində də bizim təbii ki, yaşamaq sevincimiz, sağlam yaşamaq istəyimiz davam edir. Həmişə olduğu kimi çox yaşa proqramındayıq və bugün mövzumuz var. Bu boynumuzun ağrıma məsələsi, yəni bunun bir ciddi səbəbi var mı? Ümumiyyətlə, niyə ağrısın ki? Boyun ağrısı onurğa ağrıları içində bel ağrısından sonra ikinci yerdə durur. Boynaqda şıqıldatmaq olmaz, çünki qocalan zaman əsmə baş verəcək. Bəli, boyun onurğalarında da həmin proseslər baş verirmi? Boyun osteoxondrozunda keyləşmə və belə deyilər, qarışqa gəzmə hissiyyatı daha azdır, nəinki boyun yırtığında. Boyun ağrılarından, qol ağrılarından, ümumiyyətlə daha çox boyun ağrılarından, çünki boynumuz tez-tez ağrıyır. Başımızı aşağı əyirik, ağrıyır, qaldırırıq, ağrıyır. Yəni, ümumiyyətlə tez-tez rastlanan bir ağrıdır. Niyə ağrıyır? Bunun səbəblərini araşdıracağıq və qonağımız həkim-fizioterapeut Gülnar xanım Əhmədlidir. Xoş gəlmişsiniz. Çox sağ olun, Mərman xanım. Dəvətə görə biz təşəkkür edirik. Gülnar xanım, bu boynumuzun ağrıma məsələsi, yəni bunun bir ciddi səbəbi var mı? Ümumiyyətlə, niyə ağrısın ki? Ümumiyyətlə, boyun ağrısı onurğa ağrıları içində bel ağrısından sonra ikinci yerdə durur. Amma boyun ağrısı, daha doğrusu bizim onurğamızın boyun bölgəsi daha çox hərəkətlidir və buradakı ağrılar bel ağrılarına nisbətən daha şiddətli, bir növ, bəlkə də eşitmişik deyirlər, xəncər batması kimi ağrılarımız ola bilir. Müxtəlif səbəblər var. Boynun öz bölgəsinə bağlı olan ağrılar və çiyinə yayılan və yaxud da çiyinə yayılan boyundan dolayı olan ağrılarımız var. Bir əlaqəli dedim ki, boyun ağrıyır, qol ağrıyır, çünki daimə bu bərabər nəsə gedir. Tam olaraq bir-biri ilə əlaqəli olduğuna görə biz indi boyun bölgəsinin qısa bir anatomik quruluşuna nəzər salanda görəcəyik ki, boyundan çıxan sinirlər ilk növbədə çiyinə və qola yayılır. Və ona görə də ağrılarımız, bəzən olur ki, xəstə bizə müraciət edərkən əlində bir ağrıdan şikayət edir, barmaqlarında bir ağrıdan şikayət edir və uzun müddətdə yalnız ələ yönəlmiş bir müalicə alır və effekt alınmır. Niyə? Çünki səbəb təkcə əldə yox, boyun və çiyindən dolayı olduğuna görə biz bunu nəzərdən qaçırmışıq. Bir neçə səbəblər var, əsasən mexaniki səbəblər. Mexaniki səbəblər bizim günümüzdə artıq belə deyək, hər bir insan, uşaqdan tutmuş böyüyə qədər, hamının həyatının bir parçası olan telefon və kompüterlər və yaxud da planşetlərlə çalışmaqdır ki, hamımız boynumuzu gərgin vəziyyətdə saxlayırıq. Biz buna mexaniki səbəb kimi yanaşırıq. Çünki normalda olan boyunda bir neçə əyriliklər var. Məsələn, burada bir lordoz çuxurumuz, yəni cüzi bir əyilməmiz önə doğru. Burada kifoz qabarıqlığımız və beldə yenə də bir lordoz. Sonra isə ən aşağıda bir dənə də bizim əyriliyimiz var bayra doğru. Deməli, lordoz çuxuru uzun müddət telefonla məşğul olduqda artıq düzləşməyə doğru gedəcək və bizim arxada, boynumuzun arxa qrup əzələləri uzanıb və gücsüz olacaqdır. Biz uzun müddət belə boynumuzu önə əyib ya kitab oxumaqla məşğul olsaq, və yaxud da telefonlarla məşğul olsaq və yaxud da uzun müddət kompüter arxasında işləyəndə boynun arxa qrup əzələləri uzanır və gücsüz olur. Və eyni anda ön qrup əzələlər, boynumuzun önündə olan əzələlər isə gərgin və qısalmış olacaq. Demək, bu zaman bizim boynumuza... Bu sümüyüdən gedir də, bu düzələcək. Bəli, bu sümüyü, bəli, buradakı əyriliyimiz, normalda fizioloji olan əyriliyimiz artıq düzləşəcək. Düzləşir və o zaman qaldıranda boynu ağrı verir. Bəli, niyə? Çünki əzələlərə normadan artıq yük mindirmiş oluruq. Həm əzələlərə, həm də onurğamızın boyun şöbəsində normaldan artıq yük. Axı, bizim başımızın çəkisi tam olaraq boynumuz idarə edir. Boynu isə biz normaldan, belə deyək, fərqli sürətdə əydikdə artıq o çəkiyə dözə bilməyib və ağrı ilə nəticələnəcək. Birinci dediyimiz mexaniki səbəbidir. İkincisi isə el arasında duzlaşma kimi
deyilən boyun osteoxondrozu. Boyun osteoxondrozu nədir? Belə deyim, bunu daha ətraflı izah eləyək ki, burada duzla uzaqdan yaxından heç bir əlaqəsi yoxdur. Yəni duzlaşma dediyimiz sadəcə xalq arasında deyilir. Boyun osteoxondrozu. Ümumiyyətlə bizim orqanizmimizdə olan bütün oynaqlarda artroz problemi meydana çıxa bilər. Çünki oynaqda normalda olan oynaq mayesi var ki, biz istənilən hərəkəti oynaqda edə bilirik. Yəni oynaq mayesi hansısa sümüyün digər sümüyə, yəni oynağı əmələ gətirən sümüyə sürtünmənin qarşısını alır. Amma artroz meydana çıxdıqda və yaxud da onurğada bunun adı dəyişir, olur osteoxondroz. Osteoxondroz olduqda nə baş verəcək? Bizim bu fəqərələri əmələ gətirən, yəni bir-birinə bağlayan oynaqların arasında normada olan oynaq mayesinin miqdarı azalır və oynağın üzərində bir qığırdaq toxuması var. O qığırdaq toxuması yumşalır və müəyyən müddətdən sonra artıq həmin qığırdaq toxumasını girintili, çıxıntılı bir hal alır. Və belə deyək, biz bir çaynikin içindəki ərpi düşünsək, həmin ərp formasında kirəclənməyə məruz qalır. Və nə baş verəcək? Oynağı əmələ gətirən sümüklər hansısa tərəfdə bir-birinə sürtünməyə, bəli, sürtünməyə məruz qalacaq və boyun osteoxondrozu meydana çıxacaq. Yəni bir də belə səhv təfəkkür var. Adətən qadınlarda boynun arxasında bir hündürlük əmələ gəlir. Əslində bu pi toxumasıdır. Yəni bunun osteoxondrozla heç bir əlaqəsi yoxdur. Birincisi artıq çəkilən insanlarda və pozisiyası bayaq dediyimiz kimi düzgün olmayan, əsasən də kifotik quruluşa malik olan insanlarda olur. Yəni daimi olaraq çiyinləri önə əyilən insanların boynunun arxasında dediyimiz hündürlüklər olur. Yəni bu da bir səhv təfəkkürdür ki, boyun arxasında olan hündürlük osteoxondrozdur. Xeyr, osteoxondroz oynaqda olan mayenin miqdarının azalması və oynağın əmələ gətirən qığırdaqların kirəclənməsi. Günah xanım, o daima boynu belə o tərəf bu tərəfə əyirlər, elirlər, orada səslər falan gəlir. Yəni o nəyin səsidir orada? Demək, burada iki cür səsdən söhbət gedə bilər. Ya krepitasiya dediyimiz bir səsdir ki, necə ki bu diz oynağında da baş verir. Bu belə deyək, oradakı gərginlik səbəbindən ola bilər. Bir də oynaq kisəciklərində normalda, məsələn, çox vaxt el arasında belə bir şey var ki, şıqqıldatmaq deyə bir şey ziyanlıdır. Bu şıqqıldatmaq necə olur? Bu səs meydana çıxır. İstənilən oynaqda bu mümkündür. Oynaq mayesinin tərkibində olan azot qazları var. Həmin qazlarda müəyyən bir sıxılmadan, yəni biz hər hansı belə deyə oynağımızı şıqqıldadan zaman həmin qazlarda sıxılmaya məruz qalır və ani olaraq orada bir partlama baş verir. Yəni onun bir ziyanı həqiqətən. Məsələn mən bir də görürsüz uşaq sevir belədir. Mən də heç sevmirəm düzdür o nə səsi, nə prosesi. Amma eləyəndə istəyirsən əsəbləşirsən və deyirsən ki, eləmə bu həqiqətən ziyandır mı? Yoxsa normal bir şeydir? Demək belə deyək, ziyanlı tərəfi əslində oynağa yox, oynağı əmələ gətirən əzələ bağ sisteminə ziyandır. Çünki bir sümüyü digər sümüyə bağlayan bağlar mövcuddur. Məsələn, burada da indi düzdür, təsvir olunmayıb, burada da həmin bağlar var. Biz o şıqqıltı gələn zamanı həmin bağı gərmiş oluruq. Yəni, bağa minən yükdən dolayı ziyanlığı haradasa var. Amma oynaqda olan, məsələn, kimsə bəzən belə bir şeylər deyirlər ki, oynaqda şıqqıldatmaq olmaz, çünki qocalan zaman əsmə baş verəcək. Xeyr, bu heç də belə deyil, çünki bu yenə dediyimiz kimi əzələnin, sümüyün səsi deyil, orta olan qaz qabarcığıdır ki, ani dəqiqədə, daha doğrusu saniyədə baş verən bir hadisədir və siz fikirləşin, bir sınayın ki, onu edəndən sonra həmən sonra yenidən təkrarlamaq mümkün deyil. Çünki həmin qazın yenidən əmələ gəlməsinə müəyyən bir zaman lazımdır. Haradasa 2-3 dəqiqə zaman lazımdır ki, biz onu yenidən. Eyni proses boynumuzda da baş verir. İndi bir şey də deyəcəm, yəni insan özünü narahat hiss edəndə, yorğun hiss edəndə boynundan masaj kimi, yəni oxxalamaq kimi edilir və həqiqətən də xeyli rahatlayır. Bəli. Bu nədən baş verir? Çünki bayaq dediyimiz kimi gərgin, belə deyək, boyun sindromu deyildi. Gərginmiş boyunda əzələlərdə bir yük minmiş olur. Həmin əzələləri, çünki həm də spastika, yəni belə deyim də sizə, yığılmalar baş verir. Bir müddət masaj etdikdən sonra əzəldə bir yumşalma olur. Amma inanın ki, bu müvəqqəti xarakter daşıyır. Yəni müalicəvi effekti demək olar ki, çox qısa müddətlikdir. Yəni ağrını götürür müəyyən müddətlik. Mənada bir rahatlada bilir.
əzələni. Bir müddətdən sonra bu yenidən təkrarlanacaq, əgər bizim işimiz gərgin işdirsə. Biraz ciddi məsələlərə keçək, başa düşürəm ki, amma indi bu xalq baxır, biz də bundan danışırıq, bilmək istəyirik ki, həqiqətən bu oxalasınlar mı, boyunlarını oxalamasınlar mı, şıqıldatsınlar mı, barmaqlarını etməsinlər mi? Yəni, sizi tapmışkən onu soruşmaq istədim. Asiya Xandrosdan danışırdıq. Yəni. Başqa hansı xəstəlikləri olur məhz boyunla bağlı? Məsələn, biz bilirik ki, protruziyadır, bel yırtığıdır. Bəli. Boyun onurğalarında da həmin proseslər baş verirmi? Bəli, dediyimiz kimi boyun onurğanın ən hərəkətli hissəsi olduğuna görə boyun yırtığı və protruziyası və yaxud da boyun osteoxondrozu daha çox rast gəliniləcək. Boyun osteoxondrozundan danışmışkən belə bir əlaməti haqqında qısa bir xatırlatma eləyək ki, boyun osteoxondrozunda ağrı adətən yerli baş verir, yəni boyunda hər iki tərəfdə, həmçinin sağ və sol tərəfdə demək olar ki, paralel baş verir. Amma boyun protruziya və yırtıqlarında ağrının xarakteri nisbətən dəyişilmiş olur. Və boyun osteoxondrozunda keyləşmə və belə deyilər, qarışqa gəzmə hissiyyatı daha azdır nəinki boyun yırtığında. Demək, boyun osteoxondrozu bayaq dediyimiz kimi oynağın problemidir, amma protruziya və yırtıq oynağın deyil, fəqərələrin arasında, bu cisimlərin arasında yerləşmiş fəqərə arası disklərin problemidir. Demək, fəqərə arası disklər ümumiyyətlə 80-85% mayədən təşkil olunub. Yəni, biz məsələn, rentgen müayinə etdikdə fəqərə arası diski qətiyyən görə bilmərik. Çünki onun tərkibi sudan ibarət olduğuna görə görə bilmirik. Mərkəzində, burada indi göstərə bilmirik, bu fəqərə arası diskin mərkəzində bir növəsi var. Ətrafı isə, yəni xarici qişası isə bir həlqə, fibroz həlqədir. Yəni, normal insanda bu formadadır. Nə vaxt yırtıq əmələ gələcək? Ümumiyyətlə, yırtığa qədər hələ ki, iki mərhələmiz var. Bir növ hücəyirən quruluşuna oxşuyur, yəni o cür təsəvvür etmək olar. Bəli, tam olaraq düz deyirsiniz, növə və qlaf. Bəli. Yəni, onun növəsi yerini dəyişdikdə baş verəcək bizim qabarma. Yəni, protruziyadan da öncə olan, bəlkə də ekran arxasında əyləşmiş insanlar öz MRT nəticələrində buna rast gəliblər ki, yazılıb orada qabarma. Qabarma nədir? Hələ ki, tam ciddi problem deyil, yırtığa qədər hələ iki mərhələmiz var. Qabarmada mərkəzdə yerləşmiş növə öz yerini dəyişəcək. Bu zaman hansı əlamət baş verəcək? Sadəcə boyun ağrısı. Yəni, yayılmış ağrılar hələ ki, tam olaraq rast gəlmir. Və bu ağrı daimi olmur. Yəni, biraz gərginlik zamanı yaranır, biraz istirahət verdikdə keçir. İkinci mərhələdə, yəni müalicə olunmadıqda biz protruziya mərhələsinə qədəm qoyuruq. Bu zaman nə baş verəcək? Bayaq yerini dəyişmiş dediyimiz növə xaricdəki bu həlqəyə bir baskı edəcək. Necə ki, keçən verilişlərimizdə biz bel yırtığını izah etdik və tam olaraq bel yırtığı kimi boyun yırtığı da bu formada baş verir. Daha doğrusu, boyun protruziyası. Protruziyada xaricdə yerləşmiş həlqəyə bir baskı edəcək. Biz təsəvvür edək bir üfürülmüş, yarım üfürülmüş şarın bir tərəfini bastıqda digər tərəfi qabarır. Həmin qabarmış hissə, baxın, sinir ətrafında burada baş verəcək və hələ ki, fəqərənin, daha doğrusu fəqərə arası diskin xarici qışasında bir cırılma baş vermir. Bu zaman, yəni protruziya mərhələsində bizdə hansı əlamət baş verir? Adətən protruziya bir tərəfli, ya sağ tərəfdə, yaxud da sol tərəfdə baş verəcək. Hansı tərəfdə baş verirsə, həmin tərəfin sinirini sıxacaqsa, yerli boyun ağrısı ilə bərabər həmçinin çiynə, qollara və əllərə yayılmış ağrı olacaq. Demək, əgər bu mərhələdə də, yəni protruziya mərhələsində də müalicə aparılmırsa, artıq biz qədəm qoyacaq yırtıq mərhələsinə. Yırtıqda nə baş verəcək? Bayaq dediyimiz kimi, yarım üfürülmüş şarın bir tərəfini sıxdıqda digər tərəfi qabarıb və o qabarılan hissə artıq cırılmaya məruz qalacaq və daxilində bayaq dediyimiz növə, mayeli bir möhtəviyyət, bu bir növ jelatinə bənziyir. Jelatinə oradan çıxanda, bəli, yırtıq mərhələsi odur. Bəli, bu növə tam olaraq daxildən çıxır və xaricdə bir, belə deyək, baskı edəcək bu sinirə. Beldə var o. Beldə göstərmişdik, bəli, nümunəsi var burada. İndi bu boyun hissəsində yox, tam eyni proses baş verir. Eyni proses baş verir. Tam olaraq beldə necə yırtığın əmələ gəlməsidirsə, boyunda da eyni proses baş verəcək.
Deməli, əgər bu yırtıq mərhələsindədirsə, artıq hansısa siniri sıxmış olacaq. Hansısa deyərkən sağ və yaxud da solu. Çox az rast gəlinsə belə, mərkəzi yırtıqlar, spinal korda təmas eləyən yırtıqlar da baş verir. Bu zaman ağrı necə olacaq? Həm sağda, həm solda. Bu çox az rast gəlinir, amma olur belə də. Demək, əgər bu siniri sıxacaqsa, yəni qol, çiyin və qollarımızda tab belə deyək, barmaqlara qədər o sinir şaxələnir. Bəli. Deməli, ağrı əgər biz xəstədən anamnez toplayanda, yəni əlamətlərin nə vaxt baş verdi, hansı bir şərait yarandı ki, boyun ağrısı, yəni travma olubmu, olmur. Bunların hamısını biz ilkin olaraq xəstədən tam olaraq məlumatları yığanda məlum olur ki, bizim nə vaxtsa yerli boyun ağrımız olub. Yəni, ağrı yalnız boyunda olub. Əgər müalicə aparılmırsa, belə deyək də, üstünə düşülmürsə, artıq ağrılar yayılır çiyinə və qola. Və xəstələri aldadan belə bir əlamət var. Yırtıq mərhələsində, yəni yırtığımız daha çox keçibsə üstündən, boyun ağrısı dayana bilir. Yəni, bir müddətdən sonra hiss edir ki, xəstə boynunda ağrı yoxdur, ağrı qoldadır. Və yaxud da qolda ağrı yoxdur, keyləşmə var. Və yaxud da bunların hər ikisi yoxdur, artıq gücdən düşüb qol. Artıq bir su bardağını belə əlimizdə saxlaya bilmirik bir tərəfli. Xəstə ilə danışanda biz boyun müayinəsi haqqında xəstəyə məlumat veririk ki, gəlin boynu yoxlayaq. Xəstə deyir, axı mənim boynumda heç bir problem yoxdur, siz yalnız başlayın bizim əlimizi yoxlamağa. Bu zaman biz izah daha doğrusu suallar veririk ki, nə zaman sizdə boyun ağrısı olub, nə qədər çəkib bu ağrı, neynəmsiz burada? Artıq xəstənin yadına düşür. Hə, məsələn, 5 il öncə mənim kəskin boyun ağrılarım olub. Belə deyək, xəstələrdə bu daha çox narahatlıq yaratmalıdır. Və üzr istəyirəm, reklamlara ayrılmağa məcburuq hal-hazırda. Ondan sonra söhbətimizi davam edəcəyik. Bizə baxın. Və sizə özəl Ankara Koru Xəstəxanaları haqqında məlumat vermək istəyirəm. 11 əməliyyat otağı, 4 reanimasiya şöbəsi olan ən son texnologiyaya təchiz edilmiş Ankara'da yerləşən özəl bir xəstəxanadır. Da Vinci robotik cərrahiyyəsinin aktiv istifadə olunduğu ixtisas mərkəzlərindən biridir. Koru Ankara Xəstəxanaları radiasiya onkologiyası, sümüyiliyi, transplantasiyası mərkəzi, IVF mərkəzi, mamalıq və prenataloji mərkəz və uroloji, uro-onkoloji mərkəzlər də daxil olmaqla inkişaf etmiş texnoloji, altyapısı və işçi qüvvəsi ilə ən müasir müalicə ocaqlarından biridir. Ankara Koru Xəstəxanaları ilə əlaqə saxlamaq üçün telefon nömrəsini xatırladıram. 90 530 834 12 12 Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Və Top Yaşa proqramı reklamlardan sonra da davam edir. Demək, boyun ağrılarından danışırıq. Boyun ağrılarının səbəb olaraq qolumuzda olan ağrılardan, biləyimizdə olan, əlimizdə olan ağrılardan danışırıq. Bunun səbəblərini bizə fizioterapevt Gülnar xanım Əhmədli açıqladı əslində. Və biz indi bu protruziya və yırtıq yerində məsələnin bu həmin bu yırtıqlar, demək, xalq arasında bu beldə ki, biz necə deyirik, yırtığın 4 milidir, 3 milimetrdir və yaxud da 7 milimetrdir. Boyunda bu nə qədər olur? Deməli, bayağı reklamdan öncə deyəndə ki, yırtıq əmələ gəldi və siniri sıxdı. İnanın, ən belə deyim sizə, əsas məsələmiz siniri sıxmasıdır. Yəni, orada yırtıq 2 millidir, 5 millidir, 8 millidir. O qədər də önəmi yoxdur. Əsas məsələ yerləşdiyi yerdir ki, sinirə nə qədər baskı edib kompressiya edəcək, yəni sıxacaq sinirə. Bu yırtıqdan çıxan maya əslində bərk bir şeydir, siniri orada sıxıb. Xeyr, jelatinə bənzər bir möhtəviyyatdır. Bəli, çünki arxa tərəfində burada fəqərə arası, daha doğrusu, fəqərənin yan çıxıntıları var. Arxa tərəf sümüydür. Burdan isə bir belə deyim sizə, daxili möhtəviyyat çıxacaq. Necə ki beldə var idi. Çıxacaq və elə bir iki sümük arasında
Bir tərəf düzdür, sümük deyil, amma iki belə deyək, sümüğün arasında bir sinir qalacaq. Nazik bir sinir qalacaq. Çox incə olan bir sinir və hansı ki o incə sinir bizim həm çiynimizi, həm qolumuzu, həm əllərimizi innervasiya edəcək. Yəni belə deyək, hissiyatına və gücünə cavabdeh olacaqdır bu. Bu sıxıntıya məruz qalanda və yırtıqda baş verən əlamətlər meydana çıxacaq. Nələr olacaq? Ağrı, ilkin növbədə ağrı, amma yenə deyirəm bir müddət sonra bu ağrı olmaya bilər. Ağrı, keyləşmə hissiyatı, xəstələrin bizə dediyi belə bir şey var. Elə bilərəm ki, qolumda bir qarışqa gəzir. Necə ki, əlimiz yatarkən bizim təsadüfən də olsa başımızın altında qalandı, duranda bir keylik. Deyirlər ki, qolum, əlim yatdı. Baxın, bu bütöv olaraq qolda hiss oluna bilər yırtıqlı xəstədə. Və yenə dediyim kimi, yırtığın, bəzən pasiyentlərimiz bizə deyir ki, doktor, məndə 5 mm-lik yırtıq var, amma məsələn, qonşumda 2 mm-lik protruziya var. Amma onun ağrısı məndən çoxdur. Niyə bu baş verir? Bayaq demişdi, protruziya daha ön mərhələdə, yırtıq sonrakı mərhələdir. Çünki o protruziya ola bilsin ki, sinirə elə bir baskı edər, ölçüsündən asılı olmayaraq daha kiçik bir protruziya. Yerləşdiyi yer o qədər sinirə yaxın ola bilər ki, yırtıqdan daha şiddətli ağrı verə bilər. Amma 5 mm-lik, 10 mm-lik yırtığımız bizim fəqərə arası diskin cisminə doğru, yəni bir növ belə deyək, boynun önünə doğru yerləşə bilər və siniri daha az, daha cüzi sürətdə sıxa bilər və bu ağrımız belə deyək, sadəcə yerli boyun ağrısı və müvəqqəti ağrı kimi baş verə bilər. Gərginlik zamanı arta bilər. Yəni, yenidən vurğulayıram ki, məsələn, əməliyyata göstərişdir deyəndə biz heç vaxt yırtığın ölçüsünü əsas götürməməliyik. Yəni, belə deyək, əsas məsələ onun yerləşdiyi yer və sinirə nə qədər baskı etməsidir. Deməli, bu ağrılar necə belə deyək, xəstələrimizi narahat edir. Xəstə deyir ki, elə bilirəm ki, bir tərəfim digər tərəfimdən fərqlidir. Bir tərəfimdə güc daha zəifdir. Bir tərəfimdə hətta həqiqətdə də yırtığı olan 10 illərlə davam edən xəstənin biz müayinə etsək əyani sürətdə iki qoluna baxanda bir tərəfdə əzələ daha zəif. Yəni bir qolu daha nazik, digəri daha belə deyək, normal ola bilər. Çünki həmin tərəfin sinir təchizatı aşağı enir. Və biz bunu belə deyək, hansı müayinə ilə bilə bilərik ki, bir tərəfdə yırtığın olduğunu adi EMG, elektromiografiya ilə bilə bilərik ki, bir tərəfin sinir təchizatı digərindən daha zəifdir. Amma EMG müayinəsi bizə yırtığı tam olaraq diaqnoz qoymur. Yırtığı diaqnozun qoymaq üçün bəzən xəstələrimiz belə deyir ki, mən rengen müayinəyə getdim və mənə dedilər ki, sənin boynunda yırtıq və yaxud da protruziya var. Bu qətiyyə mümkün deyil, çünki rengen müayinə yalnız bizdə sümükləri və sümüyün arasındakı məsafəni göstərə bilər. Yəni, iki sümüyün, iki fəqərənin arasındakı bu fəqərə arası diskdə hansı proses baş verib, yəni qabarmadır, protruziyadır, yırtıqdır, bunu rentgen müayinə qətiyyən diaqnoz qoya bilməz. Çünki o rentgen şüaları onu görmək imkanında deyil. Bəs hansı müayinəyə biz üst tutaq? Bəli, magnet rezonans tomografiya. Çünki magnet rezonans tomografiya həm fəqərə arası diskin protruziya, yırtıq və yaxud da qabarma halında olduğunu və əsas məsələ olan siniri nə dərəcədə sıxdığını tam olaraq bizə diaqnozu verir magnet rezonans tomografiya. Amma belə bir mesaj dinləyicilərimizə ötürək ki, hər boynu ağrıyan xəstə öz başından gedib MRT-dən keçməsin. Çünki bizim ilkin olaraq, yəni bir həkim kimi, həkimə müraciət etsələr əslində, həkim bəzən bəzi belə deyək, sualları verməklə həqiqətən onun protruziya və yaxud da yırtıq olduğunu və yaxud da osteoxondroz olduğunu ilkin diaqnoz deyə bir şey var. Yəni bizim beynimizdə hansı, nəyə şübhəmiz var? Xəstəyə deyib o yöndə MRT-yə göndərməliyik. Bəlkə ehtiyac yoxdur. Bəli, bəzən də xəstələr hətta MRT yox, daha belə deyək, bizi üçün təhlükəli deməyək, amma daha ziyanlı müayinə üsulu olan kompüter tomografiya müraciət edirlər. Amma kompüter tomografiya bizə
tam olarak yırtığın siniri ne derecede baskı ettiğini deyə bilməyəcək. Bunun üçün də öz başından gedib rentgen müayinə, kompüter tomografiya və yaxud da MRT etmələrini heç tövsiyə etmirik. Gedib şualandırmasınlar özlərinə. Belə deyək, həm şualandırmasınlar Mehriban xanım, həm də kifayət qədər bildiyimiz kimi bahalı müayinə üsullarıdır bunlar. Yəni öz başından gedib bizdə bəziləri sevirdi, bahalısı demək bu yaxşıdır. Yox, yəni bu lazım deyilsə həqiqətən ehtiyac yoxdur. Bəli, ən yaxşısı ilkin olaraq həkimə müraciət etmələri tövsiyə olunur ki, həkim bəzən bu müayinə üsullarının heç birindən istifadə etməyərək yüngül bir həyat tərzini dəyişməklə xəstəyimizə bir belə deyək, sadəcə bir məsləhət verməklə, heç bir preparatdan istifadə etmədən, heç bir müayinədən istifadə etmədən, məsələn, sadə bir boyunluq. Mən deyəcəm, hansı da o məsləhətdən verin? Bəli, məsələn, boyun korsetindən istifadə eləyəcək. Müxtəlif ortezlər var. Məsələn, boyunluq dediyimiz bir, belə deyək sizə, korset deyək də, vardır ki, bununla, məsələn, bir həftəlik bunu biz tətbiq etsək və yaxud da, yəni indi dedimsə də boyunluq, gedib hamıda boyunluqdan istifadə etməsi, yenə deyirəm, hansısa pasiyentə lazımdırsa edəcək. Və yaxud da yüngül bir möhkəmləndirici idman hərəkətləri var. Boyun əzəllərini möhkəmləndirən idman hərəkətləri var. Bunları tövsiyə etməklə, mexaniki desə bu ağrılarımız, inanın bir həftə içində və yaxud da istirahət verməklə. Xəstəyə sadəcə deməliyik ki, məsələn, gərginlik yaratmasınlar. Uzun müddətli əgər telefonla məşğulsa, deyəcək ki, telefonun məsələn istifadəsini azaldın və yaxud da kompüterdirsə bunu azaldın. İnanın bununla və yaxud da bayaq dediyimiz kimi kifotik quruluş varsa, məsələn, daimi olaraq uşaqdır və yaxud da gəncdir, telefondan istifadə edir, sadəcə biz ona bir postural korset təyin etsək, inanın bu ağrılardan heç bir müayinə, heç bir müalicə tətbiq etmədən bir dəfəlik qurtula bilirik. Günah xanım, bir şey sorusum. Yəni, bu boyunun məsələsinə, boyun ağrılarına yastıq, yatmaq forması, bəli, o təsir edirmi? Bəli, necə yatmalıdır ki, boyuncu rahat olsun insan? Əgər boynumuzda, yenə edirəm, gərgin boyun sindromudursa, mütləq biz yastığımıza fikir verməliyik. Yastığımıza fikir vermək deyəndə, çalışaq ortopedik yastıqlardan istifadə edək. Yəni, boynun o normalda olan bayaq dediyimiz bir lardos çuxuru var. O çuxuru qapayacaq bir yastıqlar mövcuddur. Bəlkə olsun, yumşaq olsun. Xeyr, yastıq. Ortopedik, yəni normalda olan. Məsələn, əvvəlki yun və yaxud da bəli, yun yastıqlarımız qətiyyən məsləhət bilinmir. Hündürdə olsa yaxşıdır bu, xeyr, qətiyyən. Haradasa 4-5 cm, ən uzağa 6-7 cm-lik bir yastıqlar bizə kifayət edəcək. Amma bu yastıqlarda yenə dediyimiz kimi boynun normalda olan əyriliyini, bəli, əyriliyini qapayacaq tərzdə yastıqların olması və yaxşı olar ki, arxası üstə uzanmaq. Sadəcə arxası üstə. Bəs tamamilə yastıqsız yatmaq necə? Bu qətiyyən lazım deyil. Yəni, bəzən bunu skaliozlu, kifozlu uşaqlara məsləhət görürlər ki, gedin bərk yerdə sadəcə düz yatın. Bu, mümkün olan bir şey deyil. Çünki bizim axı normalda olan onurğamızda fizioloji əyriliklər var. Bu əyriliklər yatan zaman öz funksiyasını görə bilməlidirlər. Biz tam düz yerdə uzansaq, biz bu əyrilikləri, axı yerin cazibə qüvvəsi var. Biz bu əyrilikləri, belə deyək də, zorlamış olacaq da ki, əzələlərimiz gərgin olsunlar. Yəni, bu heç bel ağrılarında da lazım deyil o zaman. Ümumiyyətlə, bel ağrılar. Yaxşı olar ortopedik döşəklərdən və ortopedik yastıqlardan istifadə olunsun. Bəs çox yumşaq ki, belə mən bel üçün deyirəm ki, heç bir yerə belə yük düşməsin, yumşaq bir yerdə yatmaq, o necə? Bu mümkün olar, amma belində hər hansı bir problemi olmayan insanlara aiddir. Belində və yaxud da boynunda. Yox, yırtıqlı xəstədirsə, o yumşaq yerdə inanın ki, 2-3 gündən artıq yata bilməyəcək, çünki ağrılar kəskinləşəcək. Bir şey də var, indi yeni demək olmaz, uzun müddətdir var. Məsələn, Qarabaşaqdan falan yastıqlar düzəldirlər. Məhz ortopediya məqsədi ilə onu düzəldirlər ki, bəs bu boynun formasını alacaq və o formada daha çox narahat bir şeydir, düzünü deyim, amma deyilər faydalıdır. İnanın ki, onlar yenə dediyim kimi sağlam insanda fayda bəlkə də verəcək. Yəni, elmdə hələ ki təsdiq olunmuş bir protokol deyil bu və bu sağlam insan haradasa fayda görə biləcək. Amma boyun və yaxud da bel yırtığı olan insanlar bundan inanmayın ki, bir effekt ala bilsinlər. Bir də həmçin soruşuram, sizdə masaj.
Boyun masajı, bu yırtıqlara, bu protruziyaya xeyirdir yoxsa zərərdir? İnanın ki, dəfələrlə olub ki, bel və yaxud da boyun yırtığı olmuş şəxslər masaj nöqtəvi belə deyək, sərt masajlardan sonra pristup şəkilli ağrılarına bizə müraciət ediblər. Dəfələrlə demişik, yenə də deyirik ki, istər masaj, istər bəzi digər təbabət prosedurlar. Məsələn, çox bunu vurğulayacağım, çünki kifayət qədər bu tipli xəstələrə baxmışıq, banka qoyurlar. Bəli. Və bu yırtığın istər ölçüsünün, istər formasının dəyişilməsində protruziyadsa, hətta yırtığa çevriləcək bundan sonra. Niyə? Biz qaynar olan bir prosedurla daha da yaxşı şərait yaradacaq ki, orada yırtıq özünə daha yaxşı yer, daha doğrusu, protruziya özünə daha yaxşı bir yırtığa çevrilmək üçün mümbit bir şərait yaratmış olacaq. Ona görə də öz başına, bu o demək deyil ki, məsələn, mən fizioterapeut olaraq yırtıqlı xəstəyə masaj yazmayacağım. Xeyr, yazacağım. Amma hansı dönəmdə yazacaq? Hansı formalı masajı məsləhət biləcəyik? Məsələn, sıxılmış bir kompressiya olunmuş bir sinirə, biz xaricdən yenidən sıxacaqsa, ağrılar 1-5 qalxacaq. Biz bu zaman yalnız əzələlərə təsir eləyə bilərik masaj vasitəsilə. Sinir üzərinə baskı etmək qətiyyən olmaz. Bir də bu qolda və biləkdə olan ağrılardan danışdıq. Bu da mı məsəl yırtıqla, protruziyayla bağlıdır, yox, bu tamam başqa mənşəli bir ağrılardır? Demək, həm çiyində, həm dirsək və biləkdə olan ağrılarımız həm boyundan əlaqəli ola bilər və yaxud da yerli olaraq oynağın öz problemindən doğa bilər. Bir reklam fasiləsi verək Gülnar xanım, daha sonra elə bu tenisçi dirsək problemi həqiqətən var. Bəli. Belə bir problem var, bu haqda da danışacağıq, bizimlə bağlı. Və sizə özəl Ankara Koru xəstəxanaları haqqında məlumat vermək istəyirəm. 11 əməliyyat otağı, 4 reanimasiya şöbəsi olan ən son texnologiyaya təchiz edilmiş Ankara'da yerləşən özəl bir xəstəxanadır. Da Vinci robotik cərrahiyyəsinin aktiv istifadə olunduğu ixtisas mərkəzlərindən biridir. Koru Ankara xəstəxanaları radiasiya onkologiyası, sümüyiliyi transplantasiyası mərkəzi, IVF mərkəzi, mamalıq və prenataloji mərkəz və uroloji Uro-onkoloji mərkəzlər də daxil olmaqla inkişaf etmiş texnoloji, alt yapısı və işçi qüvvəsi ilə ən müasir müalicə ocaqlarından biridir. Ankara Koru xəstəxanaları ilə əlaqə saxlamaq üçün telefon nömrəsini xatırladıram 90 530 834 12 12. Sponsor Ankara Koru xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Və çox yaşa proqramı davam edir. Bugünkü qonağımız fizioterapeut Gülnar xanım Əhmədli ilə boyun, qol, dirsək, bilək, ümumiyyətlə bu hissəmizi bütün ağrılarından danışdıq. Belə deyək, boyun sümüklərinin, fəqərələrinin problemləri, protruziya və yırtıqdan danışdıq. Çiyindən danışdıq, qoldan danışdıq, dirsəkdə idik Gülnar xanım. Deməli, dirsəkdə bəli, dediyimiz kimi tenisçi dirsəyi dediyimiz bir hal var, həm də ona tibbi dildə epikondilit deyəcəyik. Dirsəkdə uzun müddət tenislə məşğul olan insanlar bunu daha rahat anlayacaqlar. Nə baş verəcək? İltihabı bir proses, hətta şişkinlik kimi də görə bilərik. Bunun ən yaxşı müalicə üsulu qətiyyən cərrahi əməliyyat göstəriş olmur burada. Ən yaxşı müalicə üsulu fizioterapiya ilə müalicədir. Müəyyən prosedurlarla inanın bir həftə içində tam olaraq heç bir preparat istifadə etmədən ağrılardan can qurtarmaq olar. Biləkdə də olur. Özdə bilək ağrıları, mən sizə deyim, həqiqətən çox narahat bir ağrı olur. Bəli. Bilək ağrısı insanı narahat edən ağrılardan. Düzü bütün ağrılar narahat edir, amma bilək ağrısı xüsusən vurğulamaq istərdim. Bəli. Deməli, bilək ağrıları, bilək və əldə olan ağrılar adətən, belə deyək, mövzumuz olmasa belə, həm revmatoid və artritdə daha Bəli. Geniş rast gəlinəcək. Amma bunda oynaqlarda həm şişkinlik, qızarıqlıq, qanda bəzi göstəricilərin yüksəlməsi baş verir. Bu, revmatoloji problemdir. Həmçinin bizim daha çox, belə deyək, inanın ki, yaxın zamanlarda bu bir növ populyarlıq qazanır bu xəstəlik. Karpal tunel sindromu dediyimiz sindromdur. Bu, nə ilə əlaqədərdir? İnanın, kompüterdə ən çox da masa başı işi olanlar da aiddir ki, bu
kompüterdə işləyən zaman bəli, mausla işləyənlər də daha geniş rast gəlinəcək. Burada median sinir dediyimiz sinir keçir və biləkdə bir yenə dediyim tuneldən keçəcək o sinir. O tuneldə sıxışmaya məruz qalacaq. Bu zamanda baş verəcək həm biləy ağrıları, həm də barmaqda 3 barmaq, adətən baş barmaq tərəfdən başlayır. 1-ci, 2-ci, 3-cü barmaq və 4-cü barmağın 3-cüyə baxan səthində. Çünki median sinir bu bölgəni innervasiya eləyir, yəni qidalandırır. Orada nə baş verəcək? Xəstələr adətən də bunlar qadınlarda deyim ki, kişilərdən daha geniş rast gəlinir və belə deyək isə bir növ deyir ki, hissiyatım azalıb, ağrılarım kəskindir və bəzən hətta rənginin dəyişməsi, göyərmələr ağır hallarda baş verir bunlar. Demək, ən axırıncı halda cərrahi əməliyyatla bu aradan götürülür, amma ona qədər, yəni 2 ildir, 3 ildir, 4 ildir ağrılarımız yüngül formada varsa, bunlar fizioterapiya prosedurları ilə tam olaraq aradan götürmək mümkündür. Və təbii ki, biz belə bir üzərindən keçdik bütün bu xəstəliklərin, amma yenə qayıtmaq istəyirəm, düzdür. Belə dərdləri olan maraqlanırlar, bunun müalicəsi nədir, bu əməliyyatla. Bizə ilk növbədə düşünürlər ki, bir xəstəlik varsa əməliyyat elətdirəcəm və bununla da canım qurtaracaq. Məhz bu yırtıq problemlərində əfsuslar olsun ki, bir əməliyyatla can qurtarmaq mümkün deyil, heç əməliyyata gedib çıxmamaq daha doğrusu tövsiyə olunur. Çünki onurğa sütunudur, çox belə təhlükəli, həssas bir yerdir. Boyun ağrılarında, protruziyanın və yırtığın müalicəsində istifadə edilən metod hansıdır? Demək, ilk növbədə birinci müayinə əsasında baxacaq ki, xəstədəki problemin ağırlığını nəzərə alacaq. Deməli, müəyyən tövsiyələrimiz olacaq düzdür burada. Məsələn, dediyimiz kimi bayaq boyun korsetləri istifadə olunacaq və yaxud da gərginlik varsa biz iş rejiminə fikir verəcəyik, müəyyən idman hərəkətləri verəcəyik xəstələrimizə və gəlirəm vurğulamaq istədiyim əsas məsələ fizioterapiya metodlarıdır. İnanın, müasir dönəmdə kifayət qədər bizim 20 il öncə bildiyimiz fizioterapiya prosedurları artıq demək olar ki, heç bir istifadə olunmur. Yeni cihazlardan istifadə olunur. Burada müəyyən cərəyanlar, ultrasəs terapiyası, hamının bildiyi fonofarizdən söhbət gedir və yüksək intensivlikli lazer, sonra tekar terapiyasıdır ki, bununla biz ağrılarımızdan demək olar ki, tam olaraq yaxa qurtara bilirik. Yaxa qurtarırıq yalnız, yoxsa, yəni sinirlə yırtığı belə aralayırıq, bəli, onu deyə bilərik. Bəli. Yalnız hansı halda əməliyyatı? Ümumiyyətlə, müasir dönəmdə, tibbdə boyun və bel yırtıqlarının 90-95% halda əməliyyat olunmur. Nədən? Çünki yenidən əmələ gəlmə riski var və insanlar inanın bəlkə də bu dəqiqə ekran arxasından deyir ki, bəli, mən getdim belimdə məsələn L4-L5-in arasındakı əməliyyat elədim, sonra L3-L4-ün arasında və yaxud da 5-ci belinə 1-ci oma fəqərəsinin arasında yenidən əmələ gəldi. Bu, bir də mütləq bunu vurğulamaq istəyirəm ki, əməliyyat olunsa belə, əməliyyatdan sonra yenidən əmələ gəlməməyinin və yenidən ağrılan qayıtmamağının qarşısını almaq üçün yenidən fizioterapiya prosedurları olunmalıdır ki, bu sıxılmış, kompresiya olunmuş sinir bərpasına kömək etmiş olaq. Çünki belə deyək, siniri qidalandıran elə də böyük bir preparat qrupumuz yoxdur. Yalnız burada fizioterapiya prosedurları rol oynayacaq. Və yenidən qayıtmaq istəyirəm boyun yırtığı və protruziyalarda traksiya metoduna. Keçmişdə bildiyimiz bizim, məsələn, ayaqlarımıza daş bağlayırdılar, boynumuza nəsə bağlayıb dartırdılar. Yəni, dartma. Dartma. Yox, bunlardan söhbət gedə bilməz. Çünki bu çox travmatik bir problemdir. Biz sağlam onurğanı da o zaman dartmaya məruz qalırıq. Daha doğrusu, sağlam onurğa deməyə, sağlam fəqər arası diskdə də dartılma baş verəcək və ağrılarımız artacaq. Amma müasir metodla, məsələn, bizim klinikamızda Spymed adlanan bir traksiya cihazı vardır ki, bu traksiya ilə biz boyuna nə qədər yüklə traksiya edəcək. Hansı fəqərə arası diskdədir problem? Məsələn, C1-C2-nin arasındadır və yaxud da C4-lə C5-in arasındadır, yəni servikal boyun arasındadır. Hansı boyun fəqərəsinin arasındadırsa, biz traksiyada həmin boyun fəqərlərini qeyd edib, kompüter vasitəsində qeyd edib, həmin boyun fəqərlərinin arasında dartma həyata keçirdik. Yəni, işimiz xeyli asanlaşıb. Bəli, həm bizim işimiz asanlaşıb, həm də ki, xəstənin sağlam onurğasına qətiyyən heç bir təsirimiz baş vermir. Yəni, müasir fizioterapiya prosedurları ilə, yekun olaraq belə deyəcəm ki, müasir fizioterapiya prosedurları ilə biz boyun və bel yırtıqlarını əməliyyatsız müalicəsinə nail ola bilirik.
90-95% hallarda. Bir də əslində o traksiya aparatı çox maraqlı idi. Harda o traksiya aparatında siz bunu edə bilirsiniz? Hansı klinikadan gəlir söhbət? Biz Kəpəz Hospitalda böyük bir fizioterapiya şöbəsi fəaliyyətə başlayıb və orada demək olar ki, fizioterapiyada hansı cihazlardan söhbət gedirsə, hər biri mövcuddur və daha da belə deyək, geniş sürətdə istifadə edirik. Nəinki boyun və bel yırtıqlarında, istəyir diz ağrılarında, digər oynaq problemlərində, skalyoz və kifozu olan uşaqlarda, yəni onurğadakı belə deyək, oynaq problemləri yox, onurğanın deformasiya edici xəstəlikləri var, yəni əyrilikləri. Hamısında geniş istifadə olunur, böyük bir reabilitasiya zalı ilə bir yerdə. Çox təşəkkür edirəm və tamaşaçılara xatırlatmaq istəyirəm ki, həqiqətən də, yəni bunu hər kəs bilir ki, protruziyası, bel yırtığı, indi insanın özündə də olmasa bir böyüklərindən bunu görüb, əfsuslar olsun ki, hər ailədə demək olar ki, var belə bir problem. Bu məsələlərin, bu bəlanın, bu dərdin çarəsi də həqiqətən fizioterapiyadır. Çünki nə qədər biz əməliyyata da üst tutsaq, məcbur olaraq əməliyyata üst tutsaq, əməliyyat sonrası da biz fizioterapevtlərə möhtac qalırıq bu məsələdə. Və çalışın, çox yaşayın, özünüzə yaxşı baxın, növbəti görüşlərə dək. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir.